Doğrudur. Səmrəli. Gül atmayın, gül atın, spama gedirəm uşaqlar. Elə şeylər eləməyin, etməyin. Ancaq qız görevlərində, qız görevi gəlir. Ola bilər, mənim problemim deyil sənin səsimə incə olmağı. Səmrəli yaxşıdır, neyiz xurmanın? Hey, başım güzələndi. Bu arada sözü təsir eləməliyə bilindiyimizə görə. Aliko, nə dedim mən indi? Dedim, gül atmayayım mənə. Mən açıram da canlı. Səməni. Bir orada qoyub səməni, ancaq səməni. Dedi ki, burada 500-lü harikasın var. Gəlir, belə belə eləyir. Ondan da ata bilərsiniz. Çox belə şey deyil, böyük deyil, 500-lü. Atıram, 2 metrəm batıram. Ay kız, koyma beni yalqız. Alanda problemi var, Allah kömən olsun. Salam, salam. Yüzünü dartma. Mən özünü hara dartdım, apardım. Ay bala, görmüşsən, gələb ağzınızın içine girmişəm. Əbdullah. Tutur. Nərgiz ona başa sal ki, Elginin qardaşıdır. Belədir, zor edirəm, bızqırt. Kraldır. Nə yazmışdı ki sən nöqtə? Aləlüsən. Nöqtə? Yox. Bəyək Traldır, salam, salam. Gürcü Tral var deyə. Hə? Elgin Tral. Adına layiq hədiyə atsın da, o nə hədiyələri də atır dayı. Balaca, balaca. Eşitin nə Tral? Uşaqlar, adınıza layiq hədiyə atın mənə. Sabahınız xeyir. Azər, 5 dəfə boşanmışam. Sabahınız xeyir olsun. Ha, bəs səni yuxusuz qoyan nədir, bax? Gəcəsinin, anan. Çıç söylə. İndi qızıq olduğum sözlüyor. Sənə nə? Evində oturmuşam, bala. Bir arvadı zədiyəm bunun, deyək. Sağ ol. 1.20 kayılığında sizə nə oldu? Aleyküm, sağ ol. Bu İmiran nəyə baxır burada? Sağ ol. Çıxardacam İmiran sənə, mənə belə mod lazım deyil. Başıma düşüb, yora qoydum, üzüzünə çıxdı. Boşanan zaman qalmır, niyə? Mən, qocalı. Rəsində bir il alırsan da. Tanımadım. Heç də xəyalə yatıbdır. Emirhan, sən burada yatmırsan, niyə yatmırsan? Elə adamları sən anında səs atmalısın. Mən qıcıq olduğum sözdür. Yox, tanımadım. Sən dəxrisi var. Hac, yox, tanımadım onları. O şey sevmirəm, taqot tərəf sevmirəm. Tanımıram. Ay Allah, yüksək level'lar gəldi bura, heç bir tamamlamadı. Tamam deyərəm, çox sağ ol. Boşanansa... Mən sövmədim də, bizim həyat davam eləyir. Yaşayamışsın, necəsiz? Ki, iki adamı almağa çalışırlar bunlar. Bir-iki dəfə iğnə vurub yola salmağa, yalandan adını qoyurlar. İçik eləmi evlənim, daha bilmirlər necə girsinlər. Salam. Kim səs satmışam? Kim səs satmışam, zor eləmişəm. Özdən normal aparanlar niyə səs satmıram? Bunları niyə atmıram ki? Dəliyəm. Sənin kimi boşamazlar. Niyə boşamırlar ki? Özümü dəli kimi aparsam, mən də boşayacaqlar. Gərək öz, mənim kimi biraz dəli dolu insan olsun, mənim həyatımda olan insan. Sən evlə olub, başına qalma uçamaz. Dəyək olsun. Dəyək olsun, ha. Əzərbaycanlıyam. Hə, tatam.
Tatam. Ben ne dedim? Boşandım ama uşağım olmadı da uşaqlar. Yo. Sen çiçeksen, sen böceksen. Ne yaşı onu da demedin? Bilmiyorum. Heç ne. Bakıda büyümüş. Ben de meleği olsa sizden de neler neler olacak. Günahlı olan insanlar ne zaman meleği olur uşaqlar? Əslim, nəslim yer azdır. Belə bir dalbayıb sənə gələb girib heç. Mənimlə sağlaşıb burada canlı yayınlar. Yaşım olacaq. Balam, sənə bilə yazan var. Mənimlə sağlaşıb burada canlı yayınlar açırsan, bağla tez o WhatsApp'a gir, bax. Özünü gicliyə qoyma, WhatsApp'a bax, axın sənə deyirəm. Xəyal Məmmədov. Yox, hem uzun saçımı vururam ki, belə qalsın. Nə bilim. Getdim, yenə muz aldım. Allah'ım, canım. Sen buna bakalım. Sen nasıl gelip yani yer azdı göçe. Aha, bilirsen Azza. Hamıya yazır görsen. Sana. Kaşlarım çok açılıyor. Gerek biraz saraldım. Öz içinde aşırılar. Hadi bir gelip yazır. Atıram sessin. Sağ olam. 20 bilirdin. Ay maşallah, onu da kaşıyım. Kaşıyım, kaşıyım, kaşıyım. Tüh, tüh, tüh. Gerek demezdim, yoo. Necə sən İlyas? Nəm, yatmıram da. Var o da, biz var. Gecən sayılı. Opa. Rəqəm yazmayayım burada. Rəqəm yazanlar səssə. Bir dəfə ona görə yetmişəm. Bir gün canlı yayın aça bilmədim sizin üç başınızdan. Sən dedin ki, adına layiq hədiyyə, adına layiq, balaca-balaca hədiyyələr burada gəl 5 yaşında bacım qızlatır mənə.